Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, təəssüflər olsun ki, hazırda gündəmi zəbt edən əsas məsələ qardaş ölkə Türkiyəyə məxsus hərbi yük təyyarəsinin Gəncədən havaya qalxdıqdan sonra Gürcüstan-Azərbaycan sərhədi yaxınlığında qəzaya uğramasıdır. Qeyd olunur ki, təyyarənin göyərtəsində 20 nəfər Türkiyəli hərbiçi olub və təyyarə nə üçün qəzaya vuruyub? Səbəb nələr ola bilər? Türkiyəli general bununla bağlı danışıb. Bunu sizin diqqətinizə çatdıracağım. Paylaşmağı və üstəgəl düyməsini vurub abunə olmağı unutmayın. C-130 hərbi yük təyyarələri asanlıqla qəzaya uğramaz. Doğrudur, bunlar köhnədir, təxminən 60-70 yaşları var, amma 4 motora sahibdir və bir motor sıradan çıxsa belə digər motorlar təyyarənin idarəsini saxlamağa qadirdir. Eyni zamanda quş sürüsü ilə toqquşma olsa belə İstənilən yerə asanlıqla gedə, yaxın bir əraziyə eniş edə bilərlər. Bunu təqaüddə olan Türkiyəli general Hüseyin Fazla deyib. Onun sözlərinə görə bu qəzanın arxasında müxtəlif versiyalar ola bilər. Terror ehtimalını göz ardı etmək olmaz və bölgədə bunun baş verməsi üçünsə hər hansı gərginlik yoxdur. Bəs görəsən bu hadisə nədən baş verib? İdarə etmənin itirilməsi, elektrik sistemlərinin sıradan çıxması da ehtimallar sırasındadır. Hadisənin gündüz baş verməsi isə müsbət halda deyil general. Xilasedicilər üçün əlverişli fürsət yaranır və Azərbaycan da lazımi dəstəyi verəcək. İran prezidentinin təyyarəsinin qəzaya uğraması zamanı Türkiyənin atdığı addımlar yenə təkrarlana bilər. Müəyyən icazələr alınaraq həmin ərazilərdə axtarışlar aparılacaq. Qeyd edək ki, dəyərli izləyicilər, bir qədər əvvəl Gəncədən havaya qalxan təyyarə Gürcüstanda qəzaya vuruyub.